Aksakal, aksakal. Ne babalar, kimse kabalar sen, hay? Aksakal, arkamda kaçırlar, maa kömeyle, öldürecekler beni, ben bir yerde gizlet. Ooo, ne oldu babalar, ben durma. Ay baba, borcum var. Borcusunu da öldürecekler bana. Ma kömeyle ne olur ay baba. He onda sen bronzla bura, bura. Gelim elesene diyeceğim bu eşeğin nevesidir. Uzan uzan. Bak. Aşağı uzan, aşağı. Sorma aksakal. Ay ne şüm sana, sen kimse kabala. Bak aksakal, bir tane acılaf var, bu yüze kaçmıştı be. Görmedin ki onu. He yok kadakam, görmemişim abala, yok. He İlhami, bu nedir be burada? He bu mu? Bu baba eşekti, bu da onun nevesidir. He İlhami, ayak sakka, bu aslında bu neve nenesinden gezmelidir, babasından gezmemelidir. Yok kadakam, bu aslında babasından gezmelidir. He yok ayak sakka, sen kadan alın, bu aslında nenesinden gezmelidir, babasından gezmelidir. Ben özüm de kel uşağı olmuşum, bir sefer böyle şey görürüm. Ahmak. Sadece bu babasından gezmeldi. Haydi aksakal adam sana, ahmak ne de ben sadece ki nenesinden gezir. Ben sadece bu babasından gezir. Ben de sadece ki nenesinden gezir. Sen neyine lazım değil mi? İstesem babamla gezir, hem istesem de nenemle. Babamla var. Hadi de. Babana. Ne yapacaksın şöbele sen? Ay baba sen ne varsan burada? Dur canım dur dur. Oy. Aa, yardım he. Ay baba sen de kocalanda şey ağlın başından gedirin. Kafını koy koy aynadan ne düştün sen? Bu andıra kalsın bu hekimi. Hepsi bunun zibiritler ha. Uyuy uyuyup benim dağımda bana. Hekimin ne günahı var ay baba? Hekim mi deyip sen özünü aynadan turla? Bana dünen hekime gitmiştim hekime. Hekim beni muayene eledi. İğne derman yazdı. Dedi bir ay kafadan çöre çıkma. Ben de onu göre aynadan düşüyorum. Ne kalım kalım. Kaçır ey kırağı tut ey ürün parti ey. Oy ay mesme. Ay baba, beş tane kadınım sen. Kavsamlıkta da o kadar ağladın, koymadın molla da Kur'an okusun. Ay, çıkı alır bana, çıkı alır kadınlarım. Ay, beş tane. Ay baba. Dede. Ay baba, sen bilirsin, kanun dağıdı neter olur. Ben ne bileyim, başına dönüm, neter olur dağıdı. Bəs bu rəhmətli nənəm saniyə deyirdi ki, 60 ildir mənim kanımı çıksan. Ay baba, bu rəhmətli nənənin beyni yok idi. Beynsiz idi, beyin yok idi onda bana, kadınlarım. Ha baba, bilirəm, bilirəm. Harada mısın, kabala? Rəhmətli nənəm həmişə demir mi? Ay qoca kaftar, ay imansız, beynimin ətini az yiyin. Ya, əşərin zətində nə, nə? Toplam gəlmək, sonra bana çıxın. Ha, ha, boy, əşər, ha, oha, sən hamınızı satacağım, bir-bir satacağım. Yılısını çıxdı. Ya, cavam, ha, cavam. Ay baba, ay baba. Salam ay baba. Uy kadakarım, ay gözümün ışığı benim. Ay baba, sen kadakarım. Sağ işim çivi, bana bir 5 saat pul lazımdı. Uy kadakarım, ha 5 saat nerede? Araba tutuyorum. Hala, 20 saat. Geç kaçta? Sağ ol ay baba, kadan alım. Ay baba, bir sual verin da sağ ol ha. Hadi kadakam, de. Ay baba, senden 5 mal istiyen 20 verirsen, 20 isteyen de 50 verirsen, 50 isteyen de 200 manat verirsen. Sen bu boyda pullar hardan alsan böyle? Çabakım ona ver diyeceğim diyeceğim. Demeli böyle, 1945 illeriydi, o vaxt müharibə vaxtları. Bir tane Rus əskeri qaçıb gelmişti bizim kəndə. O gelen Rus əskeri de Çin'in de bir meşhur kızıl kəhvik getirmişti. Dedi ay baba, beni gizlet, her gün sana bir kızıl vereceğim. Ay baba, ben 45. ilde öyle ki, şimdi 2023. ilde. Gör neçə il keçir üstündən. Ay, billahi kadın alım. Prostum, ben buna dememişim ki, hala müharibə qurtarıbdır. Dedim ki, o meşhurdaki pul qurtarsın, sonra.
Qadan alım, ay baba, yaxşıyam. Ay baba, sana bir sual verim. De qadanam, de. Ay baba, ma çok maraqlı, sen neçə yaşın var? Deməli, 2 gün bundan qabaq, 120 yaşım tamam oldu qadan. Ay maşallah, ay maşallah, təbrik edirəm. Ay baba, indi hara gedirsən? Məhkəməyə gedirəm qadan, məhkəməyə. Məhkəmədə nə işin var, ay baba? Bu arvaddan boşanacağım, bu zəmişə məni xıdayırır. Ay baba, sen qadan alım, 120 yaşın var, nə oldu birdən-birə? Bu yaşda sən boşanmağa qərara gəldin. Yox qadağan, çoxdandan qərarımız var idi boşanmağa. Prost uşaqlarımız pis olmasın, boşanmağımız onlara təsir eləməsin deyən biz də gördük ki, uşaqlarımız qocasın, ölçüd sonra boşanaq. Ha sen bu Nasır baba da öyle mi o? Ay ha o da. Bir dakika olma da su kopatabilirim. Gel iyi bir tane. Gidelim gidelim gidelim. Tamam baba. Tamam baba. Herden gelsiniz. Ay herden gelsiniz. Ay baba sana işimiz çük. He ne işiniz çük be dene. Ay baba sen kadın abi ne olur bize biraz su verin ha. He kız kızın aynen. Ben pulum var bende gel kuş sesini. Ay baba ne olur ver daha. He niye çıkıyorsun pulu? Ay baba özümüze iş kuracağız. Afrika'dan şirket verecek. Onu ehilleştirip satacak sirklere. Hansı sirkə satacaqsınız o bağ o şirləri? Elə kəndimizin sirkinə. Ə köpə oğlum, kəndimizdə sirk var. Ay baba, tələsmirik. Ha vaxt kəndimizdə sirk açılar, onda satarıq. Onda səhət edinə kəndin başına gəlir, oradakı başdanarı verir. Ay baba, da bizim kənddə bank yoxdur axı. Ay şimdə danışalım, heç mən də tələsmirəm. Nə vaxt kəndimizdə bank olar, onda sizə pul verəm. Gidin qoydum, gidin, gidin. Ay baba. Oy qadan hanım, ay baba. Sən səndən çıxmayan işdən nə yaxşı parka gəlibsən? Hə, qadan hanım, mal bazarından gəldim. İt almağa getmişdim. Elə iti evə qoydum, gəldim mən də parkda bir təmiz hava alıb. Yoxsa çıxa bilmirdim. Mən indi tepə qoymuşam arxa ilə. Hə, qadan hanım. Hə, lap yaxşı ay baba. Neçə aldın kiti? 1000 manat aldım, ay baba, qadan hanım. 1000 manat. Ay baba, 1000 manata nətər it alıbsan? Sən onun nə özəllikləri var? Ne kadar bir bilirdi ama bak eve zengile ilk götürecek telefon. Ay baba herkes sen zengilende ilk götürür. Ben de. Bir de zengile bilirsen bakalım. Ya, hep diye kuku mesle zengileyim diye ha. Bir de sen ya. Bak zengile. Mikrofonu koydu. Açtı açtı. Mesle. Qadağam, sənsən? Nədən sən başı qadağını? Alaş, qadağam, evdə kimsə var? Nə varlar, alaş, qadağam? Nə? Nə vaxtam? Yaxşı, alaş, ad boy ver, ad boy ver! Məhz mən, sönüm sənin başını kəsəcəm. Ay bir şey mi? Ay sen müəllimin deyil mi? Ha baba, mən müəllimim. Ay Emiriş, qaç çizdən, qaç çizdən. Niyə ay baba, niyə çizdənim ki? Abala, görmüşsən müəllimin gəlir oradan. Ey küş günü dərsə getmirsən, qaç çizdən lan ha? Yox ay baba, mən yox, sən qaç çizdən. Niyə qadağan, niyə? Yox ay baba, mən müəllimə demişəm ki, babam rəhmətəcək deyib, ona görə üç gündür məktəbə gəlmirəm. Qadan alım, sən qaç çizdən. Mən ölmüşəm, əşələm. Hamınızı satacağım, hamınızı. Evdirir şimdi ben. Ay baba, ay baba.
Ay baba. Bayı gördümün ışığı gelip kadın karıştı. Geldim be kadın. Bu senin kadın hanım, senin yaraşın kızım. Şikirli, şikir balam. He, meşrefte de kızlar hamsı mahalledir ay baba. Tandı balam tandı. Ne yakış gelmiştin kadın hanım bura, ne yakış gelmiştin. Niye bir cesmen, git bir kısmet söyle ki kadın hanım. Ha gel oturuyorum burada, babam yaşlardan diye ağız döndüremiyorsun. Otur ay baba. Oy kadın hanım, ha Allah senin canına sağlık. Ay baba, sen tarihi yaxşı bilsen. Ben de, babam cavanlıkta geçer tarih okuyor. Ben geçer talebeler zarım ayım. Ay baba, müəllim bana tarihten suallar verir. İsteyirəm bana köməkli eləsin onun cavablarını. He bir kadın al, bir. Tarixi mənə yaxşı bilən var, ver gəlsin. Baba, Şah İsmail Xatayi neçənci ildə anadan olub? Hə, deməli, bilmirəm. Hə, bəs Türkmənçay müqaviləsi neçənci ildə bağlanıb? Bilmirəm. Ay baba, Nizami Gəncəvin neçə əsəri olub? Deməli, bilmirəm. Ay baba, bir də Nizami Gəncəvi haralıdır? Bir şey də baba. Nə yalan deyim, bilmirəm baba. Ay baba, bir dənə də sual vermiş deyim müəllim. Gəncənin ilk adı nə olub? He, bu bilmək nə var ki? Amma bilmirəm, yandımdan çıxıb. Bəs bu Cavad xan neçənci illə rəhmətə gedib? Bilmirəm. Ay baba, baba, suallarımla yormadım səni. Hə, yox qadın qalın, yox. Sən soruş ki, öyrənəsən. Babandan da öyrənməyəsən, kimdən öyrənəsən? Babandan öyrənməlisən, nənə babandan. Hacı mən sizin yanınızda gedirdim məktəb, o da dedi incənə çıxıblar. Hə, dərs qutarıq, evə gedirəm, nə lazım idi? Ay müəllim, Əlövsətin atasıyam. Uşaq dedi ki, Fazil müəllim sizi çağırdırır məktəbə. Hə, Əlövsətin atası, hə, hə, hə. Ay müəllim, sən qadan alın, mənim oğlum nə iş görür ki, məktəbə çağırdırırsınız mənim. Sizin oğlunuzdan çox şikayətçiyəm, dərslərini oxumur. Aha. Üstəlik, tez-tez də dəcəllik eləyir. Aha, demək dəcəllik də edirmiş. Ən əsası da, tez-tez öz sinif yoldaşlarını döyür. Hətta öz sinif yoldaşlarını döyür, aha. Biz bu məsələyə bir yol tapa bilmədik. Düşündük ki, nə eləsə öz valideyni, öz atası bir yol tapa bilər. Bəli, mən bilirəm ona nə edəcəm. Nə edəsiz? Oğlumun cib xərcliyini 2 qat artıracam. Çünki mən dediklərimi birə-bir eləyibdir. Başa düşmədim, siz oğlunuza məktəbdə bunları eləməyini deyibsiniz. Siz necə bir valideynsiz? Bax, gözəl müəllim, mən uşaqkən dayanmadan, yorulmadan, eşşək kimi oxudum evdən məktəbə, məktəbdən evə. Nə dəcəllik elədim, nə adam döydüm. Nə, şuluqluq elədim. Oxudum, diplom aldım. Amma indi taksi işləyirəm. Günü 3 manata, 5 manata. Amma mən oğlumu belə böyütməyəcəm. Çünki mən məsuliyyətli bir valideynəm. Nə? Hə, bir də yaxşı yadıma düşdü. Oğluma demişdim, cibinizə bir şey töksün. Görün, tökdü mü cibinizə? Halal olsun oğluma. Bax, dediyini birə-bir eləyibdir. Bir gör, başqa uşaqlar ataların sözlərini eşidirlər. Halal olsun, mən fəxr edirəm oğlumdan. Sən ol, hamınızı sətəcəm, bir-bir sətəcəm. Yığırsın qısqıda. Ay, cavanlıq, ay, cavanlıq. Ay, baba, salam, ay, baba. Uy, qadan qanım, ay, gözümün ışığı mənim. Ay baba, sən qadan alın. Say işim çivi, bana bir 5 cəmal pul lazımdır. Uy qadan alın, hə 5 mət nədir? Araba çıxıyorum. Hala, 20 mət. Get xaçda. Sağ ol, ay baba, qadan alın. Ay baba, bir sual verin də sağ ola. Hə, de qadan alın, de. Ay baba, səndən 5 manat sənə 20 versən, 20 istəyəndə 50 versən, 50 istəyəndə 200 manat versən. Sən bu boyda pullar hardan alsan belə? Çabağımla qəbir deyəcəm deyəcəm. Deməli belə, 1945-ci illər idi o vaxt müharibə vaxtları. Bir dənə rus əsgəri qaçıq gəlmişdi bizim kəndə. O gələn rus əsgəri də çinində bir meşoy qızıl qəhvik gətirmişdi. Dedi, ay baba, məni gizlət, hər gün sənə bir qızıl verəcəm. Ay baba, bə,
45-ci ildə olaq, indi 2023-cü ildir. Gör neçə il keçib üstündən. Billəmi qadan alım. Prostum, mən buna deməmişəm ki, hələ müharibə qutarıbdır. Yedim qoy meşə odək ki, pul qutarsın, sonra. Sən ged arağını içsən, nə bilsən, nə maşını nətə düzəldirlər? Bilən, mən nə olubdur o maşına? Açıqsan, Allah, çıx ged, qoy işimizi görək. Sən deyirəm, mən köhnə maşın ustası olmuşam, mən bilirəm o maşına nə olub. Mən nə paza düşmək... Dayan, dana, qoy bir baxsın, bəlkə başı düzüldü deyə maşını sıxır, gəl baxıyorum. Gəl, görüm, gəl. Nə olub ki? Heç nə, maşın xarab olub, xarab. Qadan abi, bu gördüyünüz bizim paraşütdən tullanma təlim mərkəzidir. O gördüyün də, o belindəki də paraşütdür. Bak, birazdan sənin təyyarə var, o gördüyün təyyarə. Sən qaldıracaq göyə. Göydən səni tullayacaq. Mən də yerdən aşağı sağa belə baxacam. Yenə deyirəm. Yerdən göyə sağa baxacam, hər şeyi qiymətləndirəcəm. Paraşütü işlətmək qaydalarında sağa başa salın. Deməli, göydən tullandın, ona kimi ürəyində saysan. Ona kimi saydın, tamam oldu. Gördüyün, burada ip var. Bunu belə çəkirsən, paraşüt açılacaq. Amma yaddan çıxartma, ona kimi ürəyində saysan. On olan kimi çəkərsən, yaxşı mı? Atılla, ay say, ona kimi say, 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 ay say, ay, ay. Aç paraşütü. Ay aç, aç. Ay çək, çək. Doqquz. Ay, fəldəymiş, hə? Natiq, Amerikadan olaq gəlsən. Elə dünən axşam gəldin. Laf yaxşı, xoş gəlirsən. Nətərdir orada, işlər yüzlər nətərdir? Yaxşıdır, qaqa, şükür Allah, hər şey qaydasındadır. Allah sənin canını sağ eləsin. Demişdim, 2 günə Amerikaya gedirəm, amma ingilis dilini bilmirəm. Yadımdadır, mən də sana dedim ki, ingilisə bilməyə ehtiyac yoxdur. Hər cümlənin sonuna ding, mink, link qoy, bil ingilisə olacaq. Yadımdadır, demişdim. Vopşum, Amerikaya çatdı, mən uzaq yol gəlmişəm. Ona sudan yanım, neçə saatli yollarda. Oturdum ilə kafeyə, gördüm ilə ofisiyat gəldi. Ofisiyatda dedim ki, zəhmət olması link, mənə bir çanlik link, çay gətir link. Sonra? Heç ofisiyat çay gətirdi, qoydu. Axıda ofisiyatda dedim ki, ofisiyat link. Gördün link, mən sənə necə ingilisində danışdım link. Ofisiyat nə dedi? Ofisiyat da dedi ki, mən Azərbaycanlı olmasaydım, amma bax, de, çay içəcəkdin link. Heç ofisiyatda. Bu nə edir? Yox, bundan sonra çəkəm, o nə eləyə gəzir? Sağ ol, ay qardaş. Həmək. Qadanam, olaysa bir sual verim. Buyur, ver. Qaqa, xətrinə dəyməsin, bir söz deyəcəm. Sən başın işləyir. Ona danışıq, nə deyəcəm, işləyir, nə işləmir ki? Bəyəxşi, sən dəlixanadan zətən qaçmışsan. Yox, yox. Sən qadan al, bəyəxdən al, arxından gəlirəm. Və sən niyə belə gəlsən?
Çox sən görüm ki, uşaqlarla parkdan gəlirəm. Uşaqları gəzdirməkdən gəlirəm. Mənlə məzələnsən sən, burada uşaq var. Çox sən görüm sən uşaqları. Ooo, uşaqlar parkda qalır. İyi, mən lağıracağım, ha. Allah olmuş. Bizim ana nə qədər var deyək çatmalıdır. Biz səni maşınla gedəliyik. Belə yaxşı deyək, gəzirik də nə? Bəlkə oyunu oynayaq gedə gedə. Yətir oyunu. Mən sənin belinə minəcəm, sənin belində mahnı oxuyacam. Sən də məni aparacaqsan. Mahnı qutaranda belindən düşəcəm. Sonra sən mənim belimə minəsən. Mən sən aparacam, sən mahnı oxuyasan. Oxuyasan, mahnı qutaranda düşərsən. Yaxşı? Yaxşı, yaxşı, mən razı. Onda birinci mən minəm. Yaxşı. Pəncərədən baş gəlir, ay bəri bax. Umar gözdən yaş gəlir. Ay bəri bax, bəri bax. Belim qırıldı, sən nə çəkil olsan, ha? İndi mən növbəmdir. Elə bir maraqsız oyundu elə, bəlkə oynamayaq. Yox, indi oynamayaqsın, qəşə oyundu, gəl, gəl görməyə bəni. Yaram anam, ayyam, yaram anam, ayyam. Qutarmadı mahnın? Ha, yox hələ, mahnının yarısına çatmışıq. Hələ, qabaqda. Deda, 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 deda. Ay, ay, deda, ay, ay. Yeti həni ol, bu da. Hələ, qabazlıq elə var. Yeti həni ol. Hələ, yaxşı qal. Hələ, hələ. Sən abi, va, səndən çıxmayan işdən yaxşı parka gəlibsən. Qadan alım, mal bazarından gəlirlər. İt almağa getmişdim. Elə iti evə qoydum, gəldim mən də parkda bir təmiz hava alam. Yoxsa çıxa bilmirdim, mən iti evə qoymuşam arxa ilə. Qadan alım. Hə, laf baxış, ay baba, neçə aldın ki iti? 1000 manat aldım, abara, qadan alım, 1000 manat. Ay baba, 1000 manata nətər it alıbsan, sən onun nə özəllikləri var? Qadan alım, bir bilirdi ama, bax, evə zəngilə it götürəcək telefonu. Ay baba, haqqı sən zəng eləndə it götürür. Bələ də. Bir dənə zəng elə bilərsən, baxa. Bir dəqiqə, qoy, məsli zəng eləyim, deyək, ha. Bir dəqiqə, ha. Bax, zəng eləyim. Bu kazana qoydu. Açdı, açdı. Məsli. Hıç, avaş, qadaqam, sənsən. Nədənsin başı qadını? Alaş, qadın hanım, evdə kimsə var? Nə varlar, alaş, qadın hanım? Nə? Nə vaxtdan? Yaxşı, alaş, ad boy ver, ad boy ver! Məsmə, sönüm sənin başını kəsəcəm. Ayqa, nə varsa? Görüşün gedirəm, mənim qızdan görüşüm var. Duxundan atcana vurum mənə, məndə bu tarifdir. Atcana uğrayacaqsan, sən götür oradadır. Sağ ol, Ayqa. Nə olursan? Zərli şalala ayrılmışam. İçmişam ki, dərdim uludum. Çox pis vəziyyətdəm.
Yaxşı, bəs siz nişanlıydınız, özü bir-birinizi sevirdiniz. Bu gün sabah da toyunuz olmalıydı. Nə oldu birdən-birə? Düzdür, ağa, evlənəcəydik. Amma sana bir sual verib kişi kimi düzün cavab verəsən. Buyur, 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 eşitəm. Sən zənişən yerin olsaydın, işitən, qumarbaz, tatillərdə yığılmayan, nə bilim, niyə belə tövə oğursun, borçsun qaplarından buğdalara oğruyan, içi parklarda yatan, axmaq adamla evlənərdin? Yox, ağlı başında olan adam elə bir adamla evlənər? Ay, sağ ol, bax, zərişənin ağlı başında oldu ki, mənlə evlənmədi. Ay, vallaham, ha? Sən də alırdın o gəl. Ay, babam nə var? Gel şöbələsən. Ay baba, sən nə varsan burada? Görüm, dur, dur, oy, oy. Ay, yardım, ha. Ay baba, sən də qocalanda şey, ağlın başından gedirik. Qafını qoy, qoy, aynadan ne düşünəsən? Bu andıra qalsın bu həkimi. Hamısı bunun zibiritlər, uyu, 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 benim dağımda. Həkimin nə günahdır, ay baba? Həkim mi deyib sən özünü aynadan turlar? Abana, dünən həkimə getmişdim, həkimə. Həkim məni müayinə elədi, iynə dərman yazdı, dedi bir ay qapıdan çölə çıxma. Mən də ona görə aynadan düşürəm, nə qarım qadaqam. Qaçır, qırağı tut, evdən partir, Ay, salam aleyküm. Salam. Ay, hara gelsən belə? Qaqa, sabah işləyəm, mən də işə gedirəm indidən. Laf yaxşı, laf yaxşı. Yaxşı, sabah işə girəcəksən, sən indidən nə gəsən? Qaqa, sabahları deyirlər avtobusdan qiyməti qalxacaq 40 qəpi olaya. Mən də hazır günlə gedirəm ki, 30 qəpi verib. Nəyə görə 10 qəpi artıq verməliyəm? Gəl belə bir gün daha, iki günlə, ola bilsin 500 ona qalır. Aqsaqqal, arxamca qaçırlar, maa kömək elə, öldürəcəklər mən, mən bir yerdə gizlət. O, nə olub abana, deyək görmə. Necə görüb bura? Ay baba, borcum var, borcusunu da öldürəcəklər mən, maa kömək elə, nə olur ay baba. Hə, onda, sən buruzlan bura, bura. Gəlim eləsələr, deyəcəm, bu eşkəyin nəvəsidir, uzam, uzam. Bax. Aşağı uca, aşağı. Salam, ayaq saqqal. Ayaq, nə şüm sənə? Sən kimsə qabana? Ayaq saqqal, bir dənə əclaf var, bu yüzə qaçmışdı bəyək. Görmədin ki onu? Hə, yox qadaqam, görməmişim, abana, yox. Hə, eləmi? Bu nədir bə burada? Hə, bu mu? Bu baba eşəkdir, bu da onun nəvəsidir. Hə, eləmi, ayaq saqqal, bu əslində bu nəvə nənəsindən gəzməlidir, babasından gəzməməlidir. Yox qadaqam, bu əslində babasından gəzməlidir. Ha, yox, yax saqqa, sən qadan alın. Bu əslində nənəsindən gəzməlidir, babasından gəzməlidir. Mən özüm də kəl uşaq olmuşam. Birinci səfər belə şey görürəm. Axmaq, sana deyirəm bu babasından gəzməlidir. Hədi, axsaqqal adam sana, axmaq nədə, mən sana deyirəm ki, nənəsindən gəzir. Mən sana deyirəm bu babasından gəzir. Mən də sana deyirəm ki, nənəsindən gəzir. Sən nəyə lazım, mən istəsəm babamla gəzirəm, istəsəm də nənəmlə. Gözüm yoldadır, ala göz, ala göz, ala göz. Ay, boşsan? Ha, qadanam, boşam. Ah, ah, da, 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 neçə yaparsan mənə? Qaqa, 5 maaş verərsən, da gəl otur.
Yaxşı qadınam, yaxşı. Qapıdan, qapıdan, buradan yox, qapıdan, buradan. Sağ qapıya. Bu onsa piyanlı, açarın istirik. Bunun pulunu alayım, yola salayım geçsin mənə, bunu aldadım. Gerək mi? Hə, gerək, gerək. Qardaş, çatdıq düş. Ana, şu qalsın. Sağ ol, sağ ol. Oy, da, deyən başa düşdü. Mən niyə vurdun, ay qar? Bir də maşını elə möhkəm sürmə. Öldürmüşdün məni, mənim elə xonçalarım oynamıyor. Bu ne yine? Yox, bundan soruşacağım, o ne eləyə gəzir? Salam, ay qardaş. Salam, ey. Qadanam, olarsa bir sual verim. Hə, buyur, ver. Qaqa, xətrinə dəyməsin, bir söz deyəcəm. Sən başın işləyir. Ona da aşıq, da deyəcəm, işləyir, nə işləmir ki? Bəyəxşi, sən dəlixanadan zaten qaçmışsan. Yox, yox. Ay, sən qadanam, bəyəxtənin arxından gəlirəm. Və sən niyə belə gəlsən? Çoğsak görürüm, sen şahlardan parktan geldin, şahları gəzdirməkdən geldin. Mən də məzələnsən sən, burada şox var. Çoğsak görürüm, sen şahları. Ooo, şahlar parkta qalır. İyyy, mən ne qalacağım, ha?